Salam əziz kanal izləyiciləri. Xırdalan şəhərində 596 119 avtobus dayanacağına yaxın belə bir üç otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Gördüyünüz kimi, yəni həyətdə naves qoyulub, çardağı var, yəni zirzəmisi var. Yəni qupquru yerdədir. 4 daş hündürlüyündə tikilib. Kombi aparatının yəni yeridir qoyulub. Yəni kombi aparatı bura qoyulub. Biz daxil oluruq evin içərisinə. Bura mətbəxidir. Mətbəx mebeli satılan evin qiymətinin üstündədir. Döşəməsi taxtadır. Kombilər quraşdırılıb. Əşya qarşı satılır. Bu bir otaqdır. Bura sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Bu ikinci otaqdır. Bu da üçüncü otaqdır. Yəni üç otaqdan ibarətdir. Dediyim kimi sənəd bələdiyyənin qiyməti kağızıdır. Evlər iki daşdan tikilib. Start qiyməti 62.500-dür. Cüzi endirim olacaq. Diqqətinizə çox sağ olun. Kanala abunə olmayı unutmayın.